Hörmətli izləyicilər, bu Gəbzi Tozdoran Mərkəzi xəstəxananın poliklinikasından şəkər xəstəsi olan adamlara verirlər. Orada onların adları, tarixi, cinsiyyəti və hansı həkimin qəbuluna düşmək lazımdır, onu göstərir tibbi sığorta ilə. Şəkər xəstəliyinə qarşı olan dərmanları almaq üçün çox çətinlik çəkirlər. Bu çətinliyin əsasında bir səbəbləri ondan ibarətdir ki, balinçanın özündə burada göstərilir sıra nömrəsi. Sıra nömrəsi görürsünüz, lap aşağıda sağ tərəfdə sol sıfırdır. Yəni sıra nömrəsi olsa, cəmaət növbə ilə durub öz növbəsini gözləyər, orada növbə çatdıqda dərmanı alar. Lakin onlar nə səbəbdən bu sıra nömrəsini qoymurlar, hələ bu mənə çatmır. Mən bunu bilmək istəyərdim. İndi inşallah sabah yenə gedib söhbət eləyəcəm, görüm. Bugünkü gündən məsəl üçün mən o dərmanda ötürü ala bilmədim. Mənim kimi bir neçə şəxslər də özləri dərman ala bilmirdilər. Ona görə ki, çox basa-bas idi, çox səs-küy idi, adam hədsiz dərəcədə də çox idi. İndi bu sıra nömrənin olmaması, növbənin olmaması səbəbini bəlkə də mən bilmirəm, siz izah edə bilərsiniz. Bu nə dərəcədə düzgündür? Tozdoran Könüllü Nəzarət Birliyinin, İctimai Nəzarət Birliyinin sədri Ramiz Həsən. Hörmətli izləyicilər, bu gördüyüm adamlar şəkər xəstəlikləridir. Onlar dərman növbəsinə dururlar. Baxın, Tozdoranın poliklinikasında belə bir növbə hansı ki saatlarla burada gözləyirlər. Dərman gecikməyi bir yandan da bu formu bu növbədə gözləyirlər. Bunlar nə dərəcədə düzgündür, siz özünüz baxın və qiymət verin. Tozdoran Könüllü Nəzarət İctimai Birliyinin sədri Ramiz Həsən. İzləyicilər, bu gördüyün şəxslər hamısı şəkər xəstəliklərin üçün dərmana növbəyə durublar. Dərman gecikməyindən əlavə bu qədər də burada gördüklərimizin hamısı saatlarla burada ayaq üstə, nervi, əsəb keçirirlər. Bunlar gəliblər ki, müalicə alsınlar, öz xəstəliklərini yüngülləşdirməkdədir. Navları gəlib burada nervi, stres keçirirlər. Bunlar görün nə dərəcədə düzdürlər. Bu barədə sözsüz ölçü götürə bilərsiniz. Baxın, görün nə qədər. Tozdoran Könüllü Nəzarət İctimai Birliyinin sədri Ramiz Həsən.